Təxminən heç bir ay keçməz üstündən biz də burada qonaq idi. O qədər pozitiv, o qədər əyləncəli, o qədər gözəl proqram keçdi ki, bizim də komandamız bilirsiniz, bir şeyi gördülər, hər şey yüksək səviyyədə, həmişə onu istəyirlər. Və istəyirəm, təqdim edim. Bir çox müğənnilərin hələ ürəklərində oxuduğu vaxtlarda səs yazma studiyası açan müğənni. Mahnısında bada-bada desə də, hələ ki, heç bir işi bada verməyən sənətkar. Sürətli, sağ cinah müğənnisi. Pozitiv, enerjisi heç vaxt tükənməyən Cavad Rəcəbov. El canlı da dostlar. Gözlərim sənə gözlər pərvanə Gəlməsən onlara məşqinlə divanə Məndə daha can qalmadı Pərvanə bəs harda qaldı Düşdüm dərdə heç kəs dərdimi bilməz Gözlərim güləndə ürəyim gülməz Pərvanə niyə bəs canıma gəlməz Açar ağlama, üç gün keçər ağlama Fələk bağlı qapını bir gün açar ağlama Gözlərim sənə gözlər pərvan